Hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri. Bugün biz ölçü, tutum, uzunluq, kütlə vahidlərinin sonuncu tapşırıqlar üzərində mövzusunu işləyəcək. Növbəti dərsimizdən etibarən artıq test üzərində işləyəcək biz. Zaman itirmədən tapşırıqların izahına keçid alıram. Birinci tapşırıqda deyir, nə istəyir bizdən, əziz dostlar? Nöqtələrdən sağdakı və soldakı ədədlərin, əməllərin nəticələrini tapıb, onları müqayisə etməyimizi soruşur. 20 cm-lə 8 cm çıxırıq, 12 cm əldə edirik. 3 cm-in üstünə 9 cm gələndə 12 cm edir. Nöqtələrdən sağda və solda 12 rəqəmidir. Deməli, 12 rəqəmləri ortada istifadə etdiyimiz müqayisə əməli bərabər işarəsi olacaq. Bu şəkildə digər tapşırıqları da yerinə yetiririk. Hesablayın deyə soruşur əziz dostlar. Bizdən kütlə vahidlərinin bir-biri ilə toplama və çıxma şəklində təqdim olmuş misalların nəticələrini tapmağımızı istəyir. Verilən qayda ilə misalları həll edib nəticələri yerinə yazırıq. Yəni, əvvəlcə çıxma yazılıbsa, çıxma daha sonra üstə gəlmə, əvvəlcə üstə gəlmə yazılıbsa, üstə gəlmə, yəni toplama əməlini edib, daha sonra çıxma əməlinə keçid alırıq. Üçüncü tapşırıqda əziz dostlar, aşağıdakı fiqurların simmetri oxlarını çəkin deyə bizdən soruşur. Bildiyiniz kimi simmetri oxu tən ortadan çəkilmiş bir xəttdir ki, kənarlarda ucular bir-birinin üzərinə düşməlidir. Bu şəkildə simmetri xətlərini çəkirsiniz əziz dostlar, bu fiqurun simmetri xətti tam ortadandır. Qazanda 9 litr su var, qazana 5 litr su tökdükdən sonra 8 litr su götürdülər. Qazanda neçə litr su oldu? 9 litr, üstə çıx 5 litr. Üstə gəl 5 litr, çünki qazan əlavə edirlər, daha sonra 8 litr çıxıb, bu şəkildə misalı həll edirik. 5-ci tapşırığa keçid alırıq, ata mağazadan hər birində 2 litr olmaqla 2 qutu ərik şirəsi, hər birində 1 litr olmaqla 3 qutu şaftalı şirəsi aldı, cəmi neçə litr şirə aldı deyə izah etmək istəyirsinizsə övladınıza. 2 qutu hərəsindən 2 litr, 2 litr deyə ərik şirəsini yazaraq nəticənin 4 litr olduğunu və daha sonra 3 qutu hərəsində 1 litr, 1 litr və 1 litr olduğunu övladınıza çəkərək bu şəkildə yazaraq məlum edirsiniz ki, şaftalı cəmi 3 litrdir və bu şirələrin cəmini, yəni 4 litr üstə gəl 3 litr bərabərdir tapmaq bizdən istənilir. 6-cı testdə deyilir, Leyla 3 kiloqram, Natvamından 2 kiloqram çox, Şəhani isə Leyladan 3 kiloqram çox, deməli, armud yıxdı. Natəvanınkini tapırıq öncəliklə. Bildiyiniz kimi 3 kiloqramdan 2 kiloqram çox budur. 5 kiloqram və Şəhlə isə Natəvandan 3 kiloqram çox yığdı deyərək bu şəkildə misalı həll etmiş oluruq.